Qida Təhlükəsizliyi İnstitutu tərəfindən nəzarət yoxlama tədbirləri zamanı pozuntular aşkarlanan 17 supermarket şəbəkəsində sağlamlaşdırma işləri görülüb. Qida Təhlükəsizliyi Agentliyindən verilən məlumata görə sağlamlaşdırma tədbirləri çərçivəsində həmin müəssisələrdə müvafiq qanun və qərarların tələbləri üzrə dəstək xidmətləri həyata keçirilib. Dəstək xidmətlərindən sonra agentlik tərəfindən aparılan təkrar yoxlamalar zamanı müəssisələrdə aşkarlanan nöqsanların əksəriyyətinin aradan qaldırıldığı və ya müvafiq sağlamlaşdırma işlərinin aparıldığı müəyyən olunub. Məhsulların düzülmə, mal qonşuluğu qaydaları, etiketlənmə, qablaşdırma qaydalarına əməl olunduğu müşahidə olunub. Eyni zamanda təmizləyici, yuyucu, dezinfeksiyacı, kimyəvi maddələr üçün xüsusi yerlər ayrılıb. Ambar sahəsi, ticarət salı, digər köməkçi otaqlarda mikroiqlim cihazları quraşdırılıb və bununla bağlı nəzarət qeydiyyat formları tərtib olunub. Həmçinin müəssisənin işçiləri müvafiq sahə üzrə təlim proqramlarına cəlb olunduğu müşahidə olunmuşdur. Qeyd edək ki, Qida Təhlükəsizliyi İnstitutu qida sahəsində fəaliyyət göstərən sahibkarlıq subyektlərinə qida təhlükəsizliyinə dair elmi, texniki və praktiki dəstək, həmçinin qida təhlükəsizliyi göstəriciləri üzrə tədqiqat xidmətləri təklif edir.